Yedim et. Rəhbər dedi, başım bura, elə şey problem yox. Sən bir dənə vursunumu götür, kamerayı götür, nə deyək, ya iyi bir, sən görmüş gözün. Götür, götür, ona iyi. Bir də oralar körsəndi çıxdı. Kirin hamlasında Əhmədiyev Məhəmməd Balaçak rayonu nümayəndəsi qalib gəldi və üçüncü yerə layiq görüldü. Təbrik edirik. Axırında deyilsin. Cürəyə heç nə vermişsən. Sən deyil. Dur. O müəllimə qırmızı bir kart verə geçsin. Hansı müəllim? Ödən o müəllim. Verə bilərsən. Hə? Verə bilərsən. Yox, qırmızı kartka verə bilərəm. Verə bilərsən. Göt görürsün. Komandanın bayanları, məşqçilərin nəzərinə, ecəmiyyə mələqələrini baş katibinizi stolun üstündən götürə bilərsiniz. Namik müəllimin, İldar müəllimin yanına təkrar edirəm, ecəmiyyə mələqələrinizi baş katibinizdən götürə bilərsiniz. Tebrik edeyim.
Hicrət Məliyev qalib gəldi. İki saylı uşaq götürəkman əncəbin nümayəndəsi və çempion adına layiq görüldü. Təbrik edirik. 69 kilogram ağ hasası. Ağam